Elastik mühitdə yayılan və səs təzyiiqi yaradan mexaniki dalğalar səs dalğaları adlanır. Deməli, səsin yayılması üçün mütləq elastik mühit lazımdır. Vakumda səs yayılabilmir. İnsan qulağı 16 Hz ilə 20000 Hz arasındakı səs dalğalarını eşidə bilir. E 16 Hz-dən kiçik səs dalğaları infrasəs, 20 min Hz-dən yuxarı səs dalğaları isə ultra səs dalğaları adlanır. E səs dalğalarını rəqslədən mənbələr yaradır və bu mənbələr 2 qrupa ayrılır. E təbii səs mənbələri və süni səs mənbələri. Təbii səs mənbələrinə təbiətdəki bütün səslər aid edilir. Məsələn, insan səsi, heyvan səsi, quş səsi, ilların səsi, küləyin səsi vəsair misal göstərə bilərik. Yağışın səsi də buna aiddir. Süyni səs mənbələrini isə fitsa səsi, zınqrov səsi, kamertonun səsi vəsair misal göstərə bilərik. Kamerton 18-ci əsrdə yaradılan səs effekti verən bir alətdir. O şəkilli çəngəl formasında metal lövhələrdən hazırlanıb. Kamerton hardasa 440 Hz-ə qədər səs dalğalarını yayay yaya bilir və birinci oktavanın La notunun səsinə çıxarır və bu səbəbdən də musiqi alətlərinin köklənməsində kamertondan istifadə olunur. Və bundan ötrü kamertanın Ee kamertanın aşağı hissəsi e, taxta içi boş olan, bir tərəfi içi boş olan taxta lövhə ilə birləşdirilir ki, e, qutu ilə birləşdirilir ki, bu qutunun adı da rezonator adlanır. Həmin bu qeyd etdiyimiz rezonator e, kamertanın səsinə gücləndirməyə imkan verir. Çox saylı aparılan təcrübələr nəticəsində belə qənaətə gəlinib ki, səs dalğaları uzunluq e, istiqamətdə uzunluq formada yayılır. Musiqi alətindəki səsi dağıtdıqca bıraxanda e, bu zaman lövhənin rəqsi davam etdikcə havanın sıxılıb genişlənməsi də bir-birini əvəz edir və səs dalğalarının havada yayılması baş verir. Deməli, səs dalğası havada uzununa dalğadır. Burada açar sözlər bölümünə baxırıq, nə öyrəndinizə. Qeyd olunur ki, elastik mühitdə yayılan mexaniki dalğaların növlərindən biri səs dalğalarıdır. Musiqi alətlərinin köklənməsində istifadə edilən kamerton səs mənbəyidir. Səs havanın sıxılıb genişlənməsi vasitəsilə yayıldığından o uzunluq dalğadır. Səsi öyrənən elm sahəsi akustika adlanır. İnsan qulağı 16 Hz ilə 20000 Hz arasındakı tezlikli səs dalğalarını eşidir. Öyrəndiklərinizi yoxlayanda suallar var. 1-ci sualda qeyd olunur ki, səs hansı xassələrə malikdir? Qeyd edirik ki, səs yalnız elastik mühitdə yayılabilər səsənin yaranması üçün səs mənbəyi olmalıdır. Birdə elastik mühitin varlığı vacibdir. Sonra nə deyə bilərik? İnsan qulağı 16 Hz-dən 20000 Hz arasındakı tezlikli səs dalğalarını qəbul edə bilər. 16 Hz-dən kiçik, 20000 Hz-dən yuxarı olan səs dalğalarını insan qulağı eşidə bilmir. Səs uzunna dalğadır ki, havada yayılır. 2 nömrəli tapşırıqda qeyd olunur ki, arı baldaş yarxan saniyədə 250 qanad çalar. Qanadların hərəkət tezliyi nə qədərdir və biz onun səsini eşidirikmi? Kiçik T-ni biz 1 saniyə qəbul edirik. Böyük N-in də qiymətini 250 götürürük. O zaman nü nü tapan zaman nü bərabərdir böy N bölünsün T yazırıq kiçik T yəni. Böy y-nin qiyməti 250 bölürük 1 saniyəyə. O da bərabərdir 250 saniyə üstü -1 və yaxud da 250 hertz. Eee biz bu səs dalğasını eşidə bilərikmi? Eşidə bilərik. Çünki əvvəldə qeyd etdik ki, insan qulağı 16 hertz ilə 20000 hertz arasındakı səs dalğalarını dalğalarını eşdə bilər. 3-cü sual kosmik fəzada bəzən çox çox güclü ulduz partlayışları baş verir. Nə üçün onların səsini eşitmirik? Çünki kosmik fəzada hava yoxdur. Biz bilirik ki, səs havada yayılabilən uzunla dalğadır. Kosmosda hava olmadığına görə orada baş verən partlayışların səsini biz eşidə bilmirik.